Oyun nədir? Oyun uşaqların məşğuliyyətidir. Onların ən təbii anlaşma ortamıdır. Siz də müşahidə etmişsiniz ki, bir araya gələn iki uşaq hələ bir-birlərin adını öyrənmədən oynamağa başlayırlar. Çünki oyun onların ortaq dilidir. Oyun və uşaq bir-birini tamamlayan iki element kimidir. Oyun uşaqların fiziki, əqli, psixomotor, sosial-emosional sahələrinin və özünə xidmət bacarıqlarının inkişafını eyni anda reallaşdıran nadir fəaliyyətlərdən biridir. Oyun oynamağın əhəmiyyəti nədir? Oyun oynayan bir uşağın davranış və hərəkətlərinin müşahidəsi bizə onun həm inkişaf xüsusiyyətləri ilə bağlı, həm də emosional, psixoloji yönlə yaşadıqlarına dair məlumatlar verir. Belə ki, uşaqlar daxil olduqları sosial çevrələrdə, ailədə, müşahidə etdiklərini fərqli şəkildə öz oyunlarında əks etdirmə imkanı qazanırlar. Məsələn, ailədə və yaxud yaxınları arasındakı münasibətdə baş verən hər hansı mənfi davranışları uşaqlar öz oyunlarında ya olduğu kimi, ya da olmasını arzu etdikləri kimi canlandırırlar. Bu mənada oyun uşaqların emosional yönündən rahatlama və problemlərinin oyun içində həll etmə imkanı qazanırlar. Oyun uşaqlarda məsuliyyətli olmaq, əməkdaşlıq etmək, yoldaşlarının fikrinə hörmətlə yanaşmaq, mübarizə aparmaq, qaydalara əməl etmək, qərar qəbul etmək, həmçinin başladığın işi sona çatdırmaq kimi bacarıqlar formalaşdırır. Oyunda qalib olmaq hissi isə uşaqlarda yeni bacarıqlar öyrənməyə həvəs yaradır. Ev şəraitində uşaqlarla hansı oyunlar oynanıla bilər? Ev şəraitində uşaqlarla oyun oynamaq üçün əslində xüsusi bir oyuncaqlara ehtiyac yoxdur. Uşaqlar üçün təhlükəli olmayan hər cür obyekt, alət onlar üçün oyun vasitəsinə çevrilə bilər. Məsələn, evdə olan su qabı, plastik kasa, boş qaplar, corab, hətta qəzet parçası belə uşaqlar üçün oyun aləti olur və bir neçə dəqiqə onlarla oynaya bilirlər. Burada əsas məsələ təhlükəsizlik qaydalarına riayət etmək, həmçinin uşaqların yaş və inkişaf xüsusiyyətlərini nəzərə almaq lazımdır. İndi isə gəlin, uşaqlarla birlikdə evdə oynaya biləcəyimiz bir neçə oyun nümunəsinə baxaq. İlk oyunumuz toxum və təxmin et adlanır. Bəs bu oyun necə oynanılır? Bunun üçün bizə bir əşya lazımdır. Əşya dedikdə evdə olan hər hansı bir şeydən istifadə etmək mümkündür. Məsələn, pul qabı, qəpiklər, su qabı, fincan, dəftərçə, qələm, kitab və s. Həmin əşya bir qutu içərisində yerləşdirilir. Oyunçunun gözləri bağlanılır. Oyunçu həmin qutuya əlini salaraq əşyaya toxunur. Toxunduğu əşyanın nə olduğunu düzgün müəyyənləşdirərsə, qalib olur. Bu oyun uşağa nə qazandırır? Uşağın qısa müddətli və aktiv fəaliyyət göstərən yaddaş sahələri inkişaf edir, həmçinin sürətli düşünmə və özünü ifadə etmə bacarıqları formalaşır. Evdə uşaqlarımızla rahatlıqla oynaya biləcəyimiz bir digər oyun masa topu adlanır. Bu, 3 yaş və daha yuxarı yaş qrupu uşaqlarla 4-5 nəfərlə oynana biləcək bir oyundur. Masa topu oyunu necə oynanılır? İştirakçılar 2 qrupa ayrılır və eyni masa arxasında toplanırlar. Hər iştirakçı qrupun sahəsini müəyyənləşdirmək üçün masa ortadan xəttlə ayrılır. Xəttin tam ortasına hazırladığımız pambıq topu yerləşdiririk. Oyunun başlaması xəbəri verilir. Komandalar bu xəbərdən sonra həmin topu digər oyuncuların sahəsinə göndərmək üçün üfürürlər. Göstərilən sahəyə qədər üfürülən hər bir top bir xal kimi qiymətləndirilir. Cəmi 5 xal qazanan komanda qalib elan olunur. Göründüyü kimi, uşaqların təbiətində var olan oynama potensialını dəstəkləmək üçün onlara fürsətlər vermək, uyğun material və təhlükəsiz oyun sahələri ilə təmin etmək lazımdır. Uşaqların bu əyləncəli fəaliyyətlərinə, onların istədikləri və qəbul etdikləri dərəcədə böyüklərin, xüsusilə valideynlərin qoşulması uşaqları oynayaraq daha yaxşı öyrənməyə istiqamətləndirir. Uşaqların yaş xüsusiyyətlərinə görə oyuncaqlar necə seçilməlidir? Seçilmiş oyuncaq uşağın sağlam inkişafına töhfə vermək üçün onun yaşına, bacarığına, marağına, inkişaf dövrünə müvafiq olmalıdır. Uşaqlara oyuncaqlar seçərkən ciddi şəkildə cinsi ayrı seçkiliyin qoyulmaması tövsiyə olunur. Oyuncaq uşaqların əzələ gücü ilə mütənasib olmalıdır. Çox funksiyalı olmalıdır, uşaqların təxəyyülünün və yaradıcılığının inkişafına kömək etməlidir. Oyuncaq uşağı uğursuzluğa sövq etməməklə onun maraq dairəsində uzun müddət qalmalıdır. Oyuncaq uşağı qorxutmayan, sevimli bir dizaynda olmalıdır. Sadə, detalları çox olmayan, küncləri yuvarlaq və küt olmalıdır.
Uşaqlar oyuncaqları ağızları ilə tez-tez təmas etdirdikləri üçün oyuncaqlar tərkibində zərərli maddə olmayan və asanlıqla yuyula bilən olmalıdır.